Salam dostlar, hər birinizi xoş gördük. Qazağın təbiət mənzərəli, gözəl, səfalı kəndləri var. Bu kəndlərdən biri də Ürkməzli kəndidir. Bu kənddə uzun illər xəyallarını qurduğumuz qələbə sevincinin şirinliyini bizə dadıran, o sevinci bizə yaşadan igid, şir ürəkli bir qəhrəmanımızın sorağını almışıq. Elə bu səbəbdən də Pənahov Elməddin Məqsəd oğlunun ünvanına üz tutduq. Pənahov Elməddin Məqsəd oğlu 1983-cü il sentyabr ayının 7-sində Qazağın Ürkməzli kəndində dünyaya göz açıb. 1990-1999-cu illərdə Saqif Nəsirov adına Ürkməzli kənd tam orta məktəbini bitirib. 2001-2003-cü illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında həqiqi hərbi xidmətdə olub. 2014-cü ildən isə müddətdən artıq xidmətçi kimi Azərbaycan ordu sıralarında xidmət edib. Elməddin Pənahov 2020-ci il sentyabr ayının 27-sində başlayan Böyük Vətən müharibəsində təbii ki döyüşlərə qatılır. Cəsur döyüşçümüz oktyabrın 13-də Füzuli istiqamətində gedən döyüşlərdə düşmən gülləsinə tuş gələrək şəhid olur. Qazağın Ürkməzli kənd qəbristanlığında torpağa verilir. Pənahov Elməddin Məqsədoğlu ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Füzulinin azad olunmasına görə, vətən uğrunda, döyüşdə fərqlənməyə görə və 1918-ci il Azərbaycan Milli Ordusunun yaranması tarixi münasibəti ilə fəxri fərmanlar və medallarla təltif olunub. Elməddin torpaq, qeyrət, namus uğrunda getdi. Qismətinə yazılan payı aldı yiğidimiz. Əzizlərinə acı olan bu həyat onun üçün şirin daddı. Özü getdi ki, şirin xatirələri qalsın, bir də şəhid adı alsın. Bugün onun adını yaşadacaq iki qəhrəman davamçı yetişir bu ünvanda. Pənahov İlkin və Ömər Elməddin oğulları. Təbii ki dostlar, bugünə qədər ünvanını ziyarət etdiyim igidlərimizin evlatları kimi İlkin və Ömərlə də sizi tanış etmək istəyirəm. Və elə sizin hər birinizin adından dostlar komandası ilə bərabər İlkin və Ömərə salam deyirəm. Salam dostlar. Salam. Necəsiz? Yaxşı. İlkin, adın da çox gözəldir. Təbii ki, ailənin də ilk oğlu olduğu üçün yəqin bu adı veriblər sənə, düzdürmü? Bəli. Bəs kim verib bu adı sənə? Atam. Atam verib bu adı sənə. Bugünə qədər yəqin ki, bir çox tədbirlərdə, yığıncaqlarda, qəhrəmanlarımız haqqında keçirilən insanların izdiham olduğu yerlərdə olmuşsan. Bəli. Təbii ki. Atanın adı çəkilən hər bir yerdə hansı bir hissi keçirirsən? Onunla fəxr edirəm mən. Təbii ki. Sənin kimi evlatlar, sənin atan kimi atalarla fəxr edirlər. Nəinki sən ilkin, tək sən deyilsən ki fəxr edin. Sənin atanla və atanın silahdaşlarıyla, bütün qəhrəmanlarımızla, bütün Azərbaycanlılar fəxr edir. Fərqi yoxdur Azərbaycanda yaşayanlar, başqa ölkədə yaşayanlar. Mən istəyərdim bu suala biraz da Ömər cavab versin. Görüm Ömər hansı hisslərə qapılır bu anlarda. Ömər, sual məlumdur. Sən hansı hissləri keçirirsən? Mən atamla fəxr edirəm. Mən atamı çox istəyirəm. Qürur duyuram ki, mən elə qəhrəman oğluyam. Ay, maşallah. Hə. Elə bir qəhrəmanla qürur duymaq lazımdır. Yalnız və yalnız onlar bizə fəxarət, qürur hissi verdilər. Həm də bu qürurun ən çox payı sizə düşür. Onunla bağlı hansı fikirləri bizimlə bölüşə bilərsən, Ömər? Atam bizi parka aparırdı, hər yerə gəzməyə aparırdı. Mən atamla fəxr edirəm. Atam çox istəyirəm. Ay, maşallah. Elə o zaman da fəxr edərdin atanla, yəni. O ki, hərbi geyimdə gəlirdi evinizə, o sizinlə gəzməyə gedirdi, insanlar sizi görürdü. Və atam maşından gedəndə bizi yolda düşürdürdü. Nə inirdi? Yolda düşürdürdü. Düşürdürdü yolda? Qapıyın ağzında. Yəni, işə gedəndə sizi qapıda düşürüb sonra gedirdi. Elə bilmək istəyirsən, mən belə başa düşdüm, elə mi? Çox gözəl. İlkin, səni çox gözəl anlayıram. Amma biz bugün bir xalq olaraq, sən igid qəhrəman Elməddinin oğlu olaraq, nə qədər ağlasan biz də ağlayacaq.
Nə qədər dik dursan, biz də dik duracağıq. Atam və atan kimi igidlərimiz bizi zirvələrə ucaltdılar. Atanın qəhrəman olması bizə də qəhrəman hissi bəxş etdi. Görürsən, sən həm də bunu çox gözəl anlayırsan. Ki, bir qəhrəmanın oğlu olmaq özü qəhrəman deməkdir. Atanın şəkillərini harada gördüm, onda özümün kim olduğumu tanıyıram. Kim olduğunu hiss edirsən, bəs onda de görüm hələ. Bir onu da de görüm, kim olduğunu tanıyırsın. Qəhrəman. Ay, maşallah. Və sənin atanın nəinki şəklinin qarşısından keçən, atanın adı harada gəlirsə, hər kəs orada baş əyir. Hər kəs, bütün Azərbaycan xalqı əlini göyə açaraq şəhidlərimizi öz dərgahında qorumasını arzu eləyir. Ömər, ilkin heç desəm ki, düşünmədiyim bir cavabı verdi mənə. Sən hansı hissləri keçirirsən? Atanı xatırlayanda mı deyim, atan haqqında bir söhbət gedəndə, onun şəkillərini görəndə, ilkin çox gözəl dedi. Sən görüm nə hisslər keçirirsən? Mən atamın şəkillərini görəndə atamla fəxr edirəm. Fəxr edirsən. Bizim damarımızda belə qəhrəmanların qanı axır. Təbii ki. Bir qəhrəmandan dünyaya göz açan oğullar onun qanını daşıyırlar. Bəli. Həm də qəhrəmanlıq qanını. Çox gözəl cavab verdin sən də. Təşəkkür edirəm sənə. Ömər, atanı tanımaq üçün çıxdığım bu yolda qarşıma keçən kimi gördümsə, atan haqqında soruşdum. Atanın haqqında o qədər gözəl sözlər dedilər ki, kimi dindirdimsə, bir dastan danışdı atandan. Qəhrəmanlığından, igidliyindən, mərdliyindən, qorxmazlığından, insanpərvərliyindən, vətənpərvərliyindən, mehriban bir insan olduğundan, gözəl ailə başçısı, gözəl həyat yoldaşı, gözəl evlad olduğundan dedilər atanın. Və biz də atanın qorxmaz, qəhrəman, igid olaraq sorağına gəldik. Amma onun yaşadığı fərdi həyatda necə bir insan olduğunu bilmirdik. Təbii ki, bunu bu eldə obada yaşayan insanlar söylədi bizə. Amma mən elə başa düşürəm ki, bir atanı onun evladlarından daha yaxşı heç kim tanıda bilməz bizə. Ümumiyyətcə, atan ailədə, desək ki, bu ünvanda, yaşadığınız bu eldə, obada necə bir insan idi? Yəni, siz atanın ən çox hansı xarakterini özünüzdə cəmləşdirmək istərdiniz? Çox mehriban idi, heç kimdən dalaşqan deyildi, istiqanlı adam idi. Yəni, davadalaşı sevməzdi. Çox diqqətçil imiş. Anana qarşı. Çox hörmətçil imiş valideynlərinə qarşı. Bunu da bilirəm. Və də çox mehriban imiş sizə qarşı. Təbii ki, insan evdə nə cürdürsə, eldə, obada da o cür olur. Yəni, başqa cürdə ola bilməz. Hər bir insan öz ailəsinin, öz evinin, öz taleyinin təmsilçisidir. Bir qəhrəmanın iki oğlusuz. Sən Ömərdə atana bənziyən nələri görə bilirsən və yaxud da Ömər səndə nələri görə bilir? İstiqanlı adam idi. Ömər istiqanlı adamdı, atan da istiqanlı adam idi. Aha, Ömər də istiqanlıdır, hə? Mehribandı. Bəli. Sözə baxandır mı həm də? Xeyr. Sözə baxan deyil. Xeyr. Sənin mi sözünə baxmır, ananın mı? Elə ikimizin. Elə ikinizin də, hə? Bəlkə Ömər də sənin haqqında desin, görək sənin haqqında nə deyir Ömər? Hə, Ömər? Sənə dedi ki, atam kimi istiqanlıdır. Atamın yəni o xasiyyəti Ömərə keçib. Onu xatırladır bizə hər zaman istiqanlığı ilə, amma sözə baxmır. Atam məni vurur dizimə, deyirdi ki, ölərəm elə. Bəs ilkində atana bənzər hansı xasiyyət var? İlkində? Aha. İlki, həmizdən ata oxşayır, həm xasiyyətdə. Xasiyyətdə və üzdə atana oxşayır, hə? Bəli. Mən də sezdim, çünki atanın şəkillərinə baxıram, görürəm ki, ilkin də elə bil yarı almadılar da, belə bir söz var da, yarı alma. Sən, belə deyim də, bu ailənin kiçiyi oğlusan. Bugün ilkin həm sənin üçün qardaşdır, həm də atadır. Sən bunu böyüdükcə çox gözəl anlayacaqsan. Bəli. Atasını əvəz edən bir oğuldur. Bəli. Sən də hər zaman atan kimi ona hörmət etməlisən. Axı, böyük qardaşlar həm də bizim atamız hesab olunurlar. Anan üçün də ən yaxşı dost, dayaq, arxa və köməkdir. Bu gündən sizi yeni bir həyat gözləyir gələcəkdə. İki oğul və ana. Qəhrəman Elməddinin bu vətənə, bu xalqa özündən sonra qoyduğu əmanətləri. Elməddin igidimizin, qəhrəmanımızın başını uca etmək üçün hər zaman
uğurlu addımlar atmalısınız. Uğurlu addımlar demişkən, yaxşı yadıma düşdü. Dərsləriniz nə yerdədir? Necə oxuyursunuz? Neçədə oxuyursunuz ümumiyyətcə? Yaxşı oxuyursan. Neçənci sinifdə oxuyursan? Mən birinci. Ay maşallah, təzə gedirsən. İkinci də üçüncü. Böyüyəndə hansı sənətin sahibi olmaq istəyirsən Ömər? Böyüyəndə həkim. Bəs nə həkim olacaqsan? Nə? Ürək həkim. Aha. Niyə ürək həkim bəs? Çünki ürəklərini yoxladır. Ürəkləri yoxlayacaqsan. Sənə uğurlar arzu edirəm. Bu fikrin üzərində də dayan və davam elə. İlkin, səndən soruşmaq istəyirəm. Böyüyəndə kim olmaq istəyirsən? Əsgər. Əsgər oldun. Bəs peşə baxımından? Polkovnik. Aha, sən zabit olmaq istəyirsən. Hərbiçi olmaq istəyirsən, belədir. Polkovnik olmaq istəyirsən. Sən general da olacaqsan. Niyə də yox? Sənə kimi qəhrəmanın oğlu general olmalıdır. Atandan sonra qalan bu işləri sənə kimi qəhrəman oğullar davam etdirməlidir. Amma sən o zaman azad bir ölkədə yaşayacaqsan. Azad Qarabağın generalı olacaqsan. Dostlar, Ömər və İlkinlə söhbət edəndə elə gözüm qapıda qalmışdı. Yəqin siz də sezdiniz ki, ərdən bir bu yana baxıram. Bir gözəl qız dayanıb orada. Bu qız da, səhv etmirəmsə, qəhrəmanımızın bacısı qızıdır. Bizə qatılmaq istəyir. Görürüm, hərəkət edir. Mən onun qəlbinə dəyənmirəm. İstəyirəm, bizə qatılsın. Gəl, görün bura. Aysu, bizə qatılmaqda məqsədin nə oldu? Dayım haqqında şeir oxumaq istəyir. Ay maşallah. Heç mən İlkinlən Ömərdən şeir haqqında heç nə soruşmadım. Düzü söhbətimiz maraqlı oldu. Nə gözəl ki, gəldin. De şeirini eşidək. İzin ver gözünün yaşını silin, bir daha ağlama şəhid anası. Tökmə yanağıma göz yaşlarını, qəlbimi dağlama. Qəlbimi dağlama şəhid anası. Şəhidlər mənsundur, nurdur, zinnətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Ax, ax, şəhidlərin yeri cənnətdir. Ona yas saxlama, ona yas saxlama şəhid anası. Şəhidlər ölməyib, diridir, sağdır. Ağlama, ağlama şəhid anası. Şəhidlər ölməz, vətən bölünməz. Təşəkkür edirəm sənə. İndi siz deyin şeirlərdən. Görüm, siz nə şeiri bilirsiniz? Mən bir şəhid balasıyam. Atam ilə fəxr edirəm. Vətən üçün zandan çıxan torpağını çox sevərəm. Mən bir şəhid balasıyam. Şəhidlər ölməz, vətən bölünməz. Sən bir igid balasısan. Şəhid oğlu deyirlər, atamla öynürlər, ər oğludur igidlər, mən də şəhid olaram. Şəhid olmasın vətənimə əsgərəm, torpağıma süpərəm, uğrunda ölərəm, mən də şəhid olaram. Şəhid olmasın vətən, bayrağım qüruruna, sancılan torpaqda, üç an soyuna, mən də şəhid olaram, şəhid olmasın vətən, şəhidli ölməz, vətən bölünməz. Bu günə kimi dastanlarda, filmlərdə, hər hansısa bir hekayələrdə bir qəhrəman haqqında oxuyub qürur duymuşuq. Bizim əsrlərdən, yaşadığımız devirdən öncə olan qəhrəmanların adını duymuşuq. Amma bugün sizin atanız Elməddinlə, Elməddin kimi onun silahdaşları olan bütün igidlərimizlə qürur duyuruq. Çünki onlar bizim canlı igidlərimiz və qəhrəmanlarımızdır. Biz isə onların devrində yaşadığımız üçün çox xoşbəxtik. Sağ olun dostlar, sizə təşəkkür edirəm. İndi isə sizinlə sağollaşıb, məni gözləyən sizi kimi digər dostlarımın ünvanına getməliyəm. Sağ olun dostlar. Sağ olun dostlar. Yenə igidlərimizin sorağına çıxmışıq. Gənc yaşında adını qəhrəmanlıq sərnaməsinə yazdıran bir igidimizin ocağına gəlmişik. Bəli, belə igidlərimizdən biri də Məmmədov Kərim Namiloğludur. Kərim 5 aprel 1989-cu ildə Gəncə şəhərində anadan olub. 2007-2008-ci illərdə Beyləqan rayonunun en saylı hərbi hissəsində həqiqi hərbi xidmətini başa vurub. 2012-ci ildə Azərbaycan Respublikasının daxili qoşunlarında müddətdən artıq xidmətçi kimi fəaliyyətə başlayıb. Daha sonralar təlim-tədris mərkəzində 2016-cı ildə gizli rütbəsinə layiq görülüb. Vətən müharibəsi başlayan gündən ağır əməliyyatdan çıxmasına baxmayaraq, haqq savaşına qatılır yiğidimiz. Müqəddəs yurt yerlərini düşmən tapdağından azad etmək üçün savaşlarda şücaət göstərir. Bundan əvvəl də aprel döyüşlərində dəfələrlə ölüm-dirim savaşının qalibi olan qəhrəmanımızın fədakarlığını nəzərə alaraq onu tağım komandiri seçirlər. Kərim Məmmədov oktyabr ayının 2-sində Murovdağ döyüşləri zamanı şəhidlik zirvəsinə ucalır. Gəncə şəhərində şəhidlər xiyabanında torpağa verilir. Özünü tanımaq qismətimiz olmasa da,
Amma Kərimdən geri qalan evlatlarını tanımaq bizə bu gün nəsib olacaq, əziz dostlar. Bəli, Məmmədova Zeynəb Kərim qızı və Hüseyn Kərim oğlu. Salam dostlar. Salam. Necəsiz? Yaxşı. Ay maşallah. Bəs Hüseyn necədir? Bir Hüseyn də danışsın. Yaxşısan? Çox gözəl. Sizə baxanda çox qürurlanıram. Azərbaycan xalqı nə qədər varkən qəlbimizdə olacaq bir qəhrəmanın evlatları ilə üz-üzə dayanmışam. Zeynəb və Hüseyn, bugün bütün Azərbaycan xalqının hər birisinin başının ucalığı sizin atanızın sayəsindədir. Atanız və atanızın silahdaşlarının sayəsindədir. Artıq maşallah, nə dediyimi də çox gözəl anlayırsınız. Həm də belə deyim ki, çox da ağıllısınız. Ümumiyyətcə, sizin düşüncələrinizdə, sizin həyata baxışınızda, bugünkü yaşadığınız həyat dövründə şəhid nə deməkdir? Şəhid? Mən bilirəm ki, şəhid elə şeydir ki, adamı amma üzmək istəyir, amma şəhid qəhrəman kimi oğullara çox qəhrəman şeydir. Uşaqlar da ona baxır, anasına bir gündə gəlib demək istəmir, amma uşaqlar da mən bilirəm ki, yeçələndə də əskər olayaqdılar. Mən də elə doktor olmaq istəyirdim, kiş doktoru, amma onu sildim. Özümə dedim ki, ay ana, mən olayım əskər doktoru. Orada mən qazilərə yaxşı baxayam və onları mən həmişə deyəcəm ki, mən Kərimin qızıyam. Həmən ki, bu döyüş zamanlarında şəhid olacaq. Oldu qızam mən. Mən sizi həmişə bütün oradakı şəhərlərə mən başlayam. Bütün şəhərlərə Allah rəhmət eləsin. Həm də şəhər yurt vətən deməkdir. Bəli. O yurt ki, o vətən ki, sənin atan o yurdu, o vətəni xilas elədi. O yurdu yurda çevirdi. O vətəni vətənə çevirdi. O vətəni sevməyi öyrətdi bizə, sizə. Bəs qəhrəmanlıq nə deməkdir? Qəhrəman olmasan, şəhid ola bilmərsən. Aha, düzdür. Çox düz deyirsən. İnsanda birinci qəhrəmanlıq olur. İnsan şəhidlik zirvəsinə də, necə deyim, ən böyük zirvələri qəhrəmanlıqla fəth edir. Əgər qəhrəman ola bilməsən, heç vaxt döyüşə də atıla bilməzsən, düşmənə zərbə vura bilməzsən. Bax, qəhrəman ola bilməyən insan qorxaq olar. Qorxaqlar da o işi bacarmazlar. Amma sənin və Hüseynin atası bu işi çox gözəl bacardılar, qəhrəmancasına bacardılar. Zeynəb, atanın bu qorxmazlığı, igidliyi qarşısında xalqımız laqeyd deyil. Biz onları hər zaman anırıq, onların qarşısında baş əyirik və onların evlatlarını başımızın tacı bilirik, gözümüzün nuru bilirik. Siz bizim gələcək həyat yollarımızın mayaqlarısınız, sönməyən işıqlarısınız. Sən anlayırsanmı bir qəhrəmanın oğlu, qızı nə deməkdir? Bəli. Hə, anlayıram. Nə deməkdir? Sənin fikrincə bir qəhrəmanın qızı olmaq nə kimi bir hiss verir sənə? Həmişə uşaqlar ma deyir ki, sən atan nətər şəhət oldu, mənki niyə şəhət olmalıdır? Mən onlarda elə deyirəm ki, əgər sizin də atanız bu qədər qəhrəmanlıqda əzər çəkmişdi bizim kimi, atamız, mənim kimi, atam kimi əzər çəksəkdi, sizin də atan şəhət olardı, onda anlayardınız ki, şəhət nə deməkdir? Amma bax, onlar səni nə qədər çox istəyirlər. Deyirlər ki, sənə kaş bizim də atamız sənin atan kimi şəhid olardı. Bax, onlar da sənə baxıb, sən bir qəhrəman qızı olduğun üçün, Hüseyn bir qəhrəman oğlu olduğu üçün, hətta sizə bəlkə də belə deyərdim ki, həsəd aparırlar. Onlar da bir qəhrəmanın oğlu qızı olmaq istəyirlər. Mən bir şeydə dostlarımızın nəzərinə çatdırmaq istəyirəm ki, ölkə başçısı onun bu şücaətinə görə medallarla təltif edib, atanı təbii ki. Hələ sağlığında silahlı qüvvələrin 90 illiyi medalı ilə təltif olunub atan, ölümündən sonra isə vətən uğrunda, döyüşlərdə fərqlənməyə görə Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub. Atanın adını qoruyub saxlamaq, onu yaşatmaq üçün, onun adını hər zaman zirvələrdə tutmaq üçün nə fikirdəsən? Mən
fikirləşirəm ki, yaxşı oxusun, anasını yaxşı baxsın, qardaşını yaxşı baxsın. Eləsin ki, atası ucalarda sevinsin və ailəsi də gülsün, bilməsin ki, atası bu qədər əziyyət çəkdi. Mən onu biləm ki, mən də ailəm bu qədər çox istəyirəm. Atam da mən o qədər, nə qədər sevirsəm, mən də ailəmi o qədər sevirəm. Sən nə çox ağıllısan Zeynəb. Mən, atam da elə deyirdi. Atan da çox ağıllı, qabiliyyətli, bacarıqlı bir insan olub. Amma da sənə çox gözəl ötürə bilibdi bu xarakterlərini, bu bacarıqlarını. Sən çox ağıllısan. Kərimin yadigarları bu qədər qürurludurlar, bu qədər güclüdürlər. Onlar əyilməyəcəklər, onlar ərimiyəcəklər bu dərd içərisində, bu yoxluq içərisində. Amma mən baxıram ki, sən inanırsan ki, həqiqətən atam var və zirvələrdədir, göylərdədir. Zeynəb, hər bir insanın özünə məxsus bir xarakteri olur. Xarakter bilirsən də nədir? İnsan bütün davranışlarını xarakteri ilə edir. Atan necə bir xarakterə malik insan idi? Mən ona elə baxmışdım ki, atam həmişə mənə deyir ki, ay qızım, anandan da ən çox sən mənə baxsın, səni mənə baxsın, anam bax. Deyirəm ki, ayatlarından, anandan da səni ən çox sevirəm ki, sevirəm ki, sən mənim elə bir ki, uşaqlığım deyilsən, elə bir ki, qəhrəmanımsan. Atan çox qayğı keşi olub. Ailəsinə, sizə, ananıza çox böyük hörmət bəsləyib. Öz valideyninə, ətrafında olan bütün insanlara təbii ki. Hətta əsgərlərinin də onun haqqında dedikləri o qədər dolğundur ki, əsgərlərini çox sevərmiş, əsgərlərinə çox böyük qayğı göstərərmiş. Onun tabirçiliyində olan o əsgəri də özünə borc bilib ki, onun toyunun ilk vağzalı sədası qəhrəmanımızın ocağında səslənsin. Bax, gör, nə qədər düşüncəli, nə qədər uzaq görən bir atan olub sənin Zeynəb. Amma Hüseyin şuluqdur, hə, deyəsən evdə. Hə. Elə, ha, yaralı yerinə toxundum, hə. Mən. Nə bərt dedin, hə. Səni çox incidir? Məni, yox, amma arada bir yoxdum, gəlib qucaqlayır. Hə, arada bir səni də gəlib qucaqlayır. Hə. Sən də çox istəyir, də? Hə. İndi mən... Hüseyin böyüyəndə sənin həmi qardaşın, həmi atan, həmi dostun olacaqdır. Sən də ona həmi bacı olacaqsan. Həm də ikinci ana olacaqsan. Hüseyin gör, nə xoşbəxt böyüyəcək anan və sənin himayəndə inşallah. Bəs nə isə dalaşırsınız? Mən biləyəm, su içirəm mən. Aha. Gəl, mənə deyir ki, mənə də ver. Deyirəm ki, qoy bir qurtum için verəm. Deyir ki, yox, mənə də ver, mənə də ver. Bəs sən demirsən ki, su kiçiyindir, birinci suyu ona verəsən. Bilmirsən onu? Su kiçiyindir. Hə, pis bilmirsən sən onu. Mən, yox. Su kiçiyindir, yolda böyüyün. Sən eyni zamanda fincanların ikisini də doldur, ona da ver, özün də iç də. Dalaşmasın. Yaxşı. Bəs Hüseyin, heç olmasa bir de görüm, böyüyəndə kim olacaqsan? Mən bilirəm, nə olacaq. Nə olmaq istəyir, kim olmaq istəyir Hüseyin? Mən. Nə? Adi bir əsgər yox. Atası kimi gizir olmaq istəyir. Gizir olmaq istəyir. İnşallah general olar. Sən də hərbi həkim olacaqsan, hə? Hə. Bax. Bəlkə bir gündə gəldi. Düşmən... Baxıram. Sən deyil, mən də baxım. Düşmənə bəlkə bizi də ağlatdı, topuqlar verdik də. Hə. Onda şəhlək doldu. Mən də onları qazi eləyəcəm. Qovmayacaq şəhlək olsunlar. Bir sənə qurban olum. Hə. Düşmənlər bir də onu eləyə bilməyəcəklər. Bilirsən niyə? Sənin atan onların başını elə əzdi ki, onların başı bir də belə qalxmayacaq. Onu bilirsən mi? Bilirəm. Heç vaxt. Onlar başlarını qaldırıb nəinki torpaqlarımızı almağa, heç baxmağa belə cürət eləməyəcəklər biz tərəfə. Zeynəb, sənə çox təşəkkür edirəm. Çox sağ ol. Mənimlə çox maraqlı söhbət etdin. Dostlarım üçün də çox maraqlı müsahibim oldun. Vətənə əsgər olmağın ürvülüyü haqqında düşüncələri daha da doğmalaşdırdın. Bugün səni izləyən hər kəs vətənə əsgər olmaq istədi, vətəni qorumaq istədi. Mən belə başa düşürəm. Mən də sənə təşəkkür edirəm. Amma çox təəssüf olsun ki, sizdən ayrılmalıyam. Ayrılmalıyam ona görə ki, mən başqa bir qəhrəmanımızın ünvanında yaşayan, ondan geriyə qalan sizi kimi qəhrəman evlatlarını görməyə getməliyəm. Gəl dostlara sağ ol deyək, mən də yoluma davam edim. Sağ olun dostlar. Sağ olun dostlar.